Prezident İlham Əliyevin fərmanı ilə yaradılan Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi fəaliyyətə başladığı 3 ilə yaxın müddət ərzində çoxsaylı əhəmiyyətli layihələr gerçəkləşdirir. Bu layihələrdən biri də mütəmadi olaraq təşkil edilən Beynəlxalq Multikulturalizm qış və yay məktəbləridir. Fevralın 13-də Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi və Azərbaycan Respublikasının Prezidenti yanında Bilik Fondunun birgə təşkilatçılığı ilə Multikulturalizm Azərbaycanda həyat tərzi kimi İslam Həmrəyliyi bizə nə verir adlı növbəti Beynəlxalq Multikulturalizm qış məktəbi fəaliyyətə başlayıb. Tədbir iştirakçıları əvvəlcə Fəxri Xiyabana gələrək Ulu Öndər Heydər Əliyevin məzarına əkililər və gül dəstələri qoydular. Sonra Şəhidlər Xiyabanını ziyarət etdilər. Torpaqlarımızın azadlığı uğrunda canlarını qurban vermiş şəhidlərimizin xatirəsi ehtiramla yad edildi. Mən Çeki Respublikasındanam, Karlov Universitetinin tələbəsiyəm. Qış məktəbinin məlumatını alan kimi mən qərara gəldim ki, yazılım məktəbə və çox yaxşı ki, məni seçdilər, dəvət etdilər, çox məmnunam. Azərbaycan mənə doğma olacaq və mən burada çoxlu həm Azərbaycandan, həm başqa digər ölkələrdən dostlar qazanacağım. 16 ölkədən 27 tələbə xarici ölkələrdən və Azərbaycanda deməli, tədris olunan universitetlərdən tələbələr qatılırlar bu məktəbə. Demək istəyirəm ki, bu məktəb elə bil ki, tələbələr gedəcəklər rayonlara, Şəki bölgəsinə və orada olan zamanı onlar Qaxa, Qəbəliyə və Oğuza gedəcəklər. O rayonlarda Azərbaycanın tarixi abidələrini, Azərbaycanda yaşayan etnik qrupların elə bil ki, məişətini, mədəniyyətini, dillərini və həyat tərzləri ilə daha yaxın tanış olacaqlar. Azərbaycanın siyasətindən, sosial həyatından mı deyək, tarixindən mi fərqli mühazirələr keçəcək. Biz bacardığımız qədər bu Azərbaycana olan marağı Azərbaycana məhəbbətə çevirməyə köməklik eləyirik. Ziyarətdən sonra qış məktəbi iştirakçıları Şəkiyə yola düşdülər.